Ali kimdir? Ali İbni Əbu Talibdir o. Ali ibn Əbi Talibin şücaətindən danışdıqda Peyğəmbər Səllavatullahın onun haqqında dediyi bu möhtəşəm, bu əsrarəngiz hədisi xatırlamamaq eyb olardı. Peyğəmbər Səllavatulllah buyurur: La fəta illa Əli, la seyfə illa Zülfiqar. Əlidən başqa igid, Zülfiqardan başqa qılınc yoxdur. Həqiqətən də Zülfiqarla öldürülən hər bir kəs cəhənnəmə gedir. Zülfiqar qılıncının iki başlı olmağının məntiqi ondan ibarətdir ki, biri elmə, biri isə ədalətə işarədir. Yəni Zülfiqar qılıncının iki başı, bir hissəsi elm, bir hissəsi isə ədaləti tərənnüm eləyir. Əli əleyhissalam elmin, ədalətin və şücaətin ən bariz nümunəsi idi. Elmdən danışmaq istəsən, Əlidən üstün yoxdur. Peyğəmbər buyurur, mən elmin şəhəriyəm, Əli onun qapısıdır. Şücaətdən danışmaq istəsən, Əli ibn Əbi Talibdən üstünü yoxdur. Çünki Peyğəmbər buyurur ki, ondan başqa igid, onun qılıncından başqa qılınc yoxdur.